Prezident İlham Əliyev Ramiz Mehdiyevin Azərbaycan Respublikası Prezidentinin administrasiyasının rəhbəri vəzifəsindən azad edilməsi haqqında sərəncam imzalayıb. Sərəncamda deyilir: Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 13-cü bəndini rəhbər tutaraq qərarı alıram. Ramiz Ənvəroğlu Mehdiyev Azərbaycan Respublikası Prezidentinin administrasiyasının rəhbəri vəzifəsindən azad edilsin. Azərbaycan Milli Elmlər Akademiyasının ümumi yığıncağında AMEA-nın prezidenti vəzifəsinə keçirilən seçkilər başa çatıb. Akademiklər Yaqub Mahmudov, İsa Həbibbəyli, Nailə Vəlixanlı, Telman Əliyev, Adil Qəribov, akademik Ramiz Mehdiyevin Azərbaycan elminə böyük töhfə verdiyini vurğulayıblar və akademik Akif Əlizadənin təklifini dəstəkləyiblər. Azərbaycan Milli Elmlər Akademiyasının akademikləri və müxbir üzvlərinin iştirakı ilə keçirilən səsvermədə Ramiz Mehdiyev akademiyanın prezidenti seçilib. Bakıda dinc mitinglərin polis tərəfindən yatırılmasına cavab olaraq Freedom House Hüquq Müdafiə Təşkilatı bəyanat verib. Ötən həftə sonu Azərbaycanda dinc etirazçılara qarşı amansızca güc tətbiq edilməsi hökumətin hər cür fikir ayrılığına dözmək istəməməsini, söz və sərbəst toplaşmaq azadlıqlarını təmin etməməsini göstərir deyə Freedom House təşkilatının Avropa və Avrasiya üzrə proqram direktoru Mark Beradant bildirib. Milli qəhrəman Mübariz İbrahimovu təhqir etməkdə ittiham edilən psixoloq Nərmin Şahmarzadə haqda məhkəmə qərar verib. Hökmə görə Şahmarzadə Cinayət Məcəlləsinin 148 təhqir maddəsi ilə təqsirli bilinib, 400 saat ictimai işlərinə məhkum edilib. Cinayət Məcəlləsinin 147 böhtan maddəsi ilə bəraət verilib. Xatırladaq ki, xüsusi ittihamçının nümayəndəsi Ramil Rüstəmov Şahmarzadənin 3 il azadlıqdan məhrum edilməsini istəmişdi. Oktyabrın 23-də Bakı Apellyasiya Məhkəməsində hakim Habil Məmmədovun sədrliyi ilə Azərbaycan Xalq Cəbhəsi Partiyası üzvlərindən Nicat Nizamovun, hakim Həsən Əhmədovun sədrliyi ilə Saqif Qurbanovun apellyasiya şikayətinə baxılıb. Məhkəmə prosesində hər iki təqsirləndirilən şəxs və onların hüquqlarını müdafiə edən vəkil Cavad Cavadov da iştirak ediblər. Müdafiə tərəfin gətirdiyi əsaslara baxmayaraq, məhkəmə apellyasiya şikayətinin təmin edilmədiyini elan edib. Qeyd edək ki, Azərbaycan Xalq Cəbhəsi Partiyası Gənclər Komitəsinin rəyasət heyətinin üzvü Nicat Nizamov oktyabrın 15-də saxlanılıb və 535.1-ci maddə ilə 15 gün müddətinə həbs edilib. Azərbaycan Xalq Cəbhəsi Partiyasının rəyasət heyətinin üzvü Saqif Qurbanov da oktyabrın 14-də saxlanılıb və növbəti gün İnzibati Xətalar Məcəlləsinin 535.1-ci maddəsi ilə 30 gün müddətinə həbs edilib. Prezident İlham Əliyev Mikayıl Cabbarovun Azərbaycan Respublikasının Vergilər Naziri vəzifəsindən azad edilməsi haqqında sərəncam imzalayıb. Sərəncamla Mikayıl Çingizoğlu Cabbarov Azərbaycan Respublikasının Vergilər Naziri vəzifəsindən azad edilib. Dövlət başçısının digər sərəncamı ilə Mikayıl Cabbarov Azərbaycan Respublikasının İqtisadiyyat Naziri təyin edilib.